Aha Mehmet, necəsən indi? Çox pisəm. Aha. İndi gətirdilər, indi əməliyyata salacaqlar. Bəs neçə nəfər hücum eləmişdi sənə? Sayı, 5-6 nəfər. 5-6 nəfər idmançılar idi, sportçular. Bəs kimlərin etdiyini düşünürsən bunun birbaşa? Fransada yaşayan mühacir bloger Məhəmməd Mirzəli tanımadığı şəxslər tərəfindən bıçaqlandıqdan sonra əməliyyat olunub. Əməliyyatdan öncə jurnalist Azər Kazımzadəyə məlumat verən bloger onun bu vəziyyətə salınmasında Azərbaycan hakimiyyətinin ən yüksək eşalonunda təmsil olunan şəxslərin günahkar olduqlarını bildirib. Bir də polis sənə bir neçə gün öncə demişdimi ki, çölə çıxmağı tövsiyə etmişdi sənə, etməmişdi daha doğrusu. Ben çünkü gününüzün orta vaxt çıxdım. Çıxdım, havalanmağa çıxdım. Arxamdan gördüm, maşın gəlir. Maşını şübhələndim o maşından. Çıxdım aşağı biraz gəzdim, gördüm bu sefer piyada gəlirlər arxamdan. Polisə dedim, polis ki, Azər çox danışa bilmirəm, vəziyyətim çıxmışdı. Yaxşı. Əgər mən ölsəm, məndən deyirəm. Vəziyyətim çıxmış. Ölsəm, irəsəm, qanım yerdə qalmaz. Məsələn. Yaxşı, Məhəmməd, yaxşı, yaxşı.